Sevinç, hazır mən içkəriyə kirəmən, konsert masalalarını halqılı, tezə çıxamın, xop. Şöğda inəltür ilə. Bu taraf nə aylanamız bizə bu masam? Uzağa ki, tıxam ilə, xop. Aylanamız mı? İyi, qızlı, cüda çıroyla cöyləyə kənə, kirliyilə rəsimgə çüşəmiz. Arqa rol. Sevinç xan, qalaysız, yaxşımısız? Şahrımızga yaxşı geldiniz mi? Kim bu? Vay, qorxmayın, Qashqadaryoda mehmonlarni yaxşı kutib olishadi. Xolasiz, şaharını özümüz aylantıramız. Qanaqa bo'lar ekan? Mayli. Xo'p, mayli. Qashqadaryo, Surxondaryo tomonda mana balla. Gap atadı yomonda Xorazmdan. Salam aytdım salamda, qo'shiq aytib geldim sizler tomonda. Surxondaryo degani uchun seni bermoqchi edim. U bo'lsa ketib qopti. Ha, mayli. Boyka, bu safar kelsa, seni albatta berib yuboraman. Xorazm ketasan.